Rəvan, soyadım Nəsimi. 27 yaşım tamam olub, 28-dəyəm. Gəncədə yaşayıram, mühasib işləyirəm. Ailə dəstəkçi olandan sonra coming out dairəm başladı genişlənməyə. Bu krem kömək eləyir ki, günəşdə tərləməyəsən, yəni üz cəhətdən. Və o tər parıldatmasın özünü. Mat qalmaq üçün. Mat qalmaq biraz şey çıxdı. Yəni, sanki nəyəsə mərtər qalmaq. O mənada demədim, yəni üzün parıldamasın. Əsgər vaxtından qaşımı alıram. Orada bir neçə dəfə komandirim pinsetimi əlimdən almışdı. Sonra qaşım çıxdı. Gördü ki, dəhşət bərbat görünürəm. Estetikaya önəm verən adam idi. Qaytardı ki, al özün adam vidinə sal. Sən hazır. Sevirdim də mərasimləri. Çünki bu papaqda özümü biraz yaraşıqlı hesab edirdim. Əskərliyi bitirdim. Əskərliyi bitirəndən sonra Maxe qalıb işləmək istədim. Maxe müddətdən artıq xidmət edən hərbi qulluqçu və orada bir nəfərlə tanış oldum. 3 il hərbidə işlədiyim müddətdə biz bir yerdə olduq. Ondan sonra da münasibəti saxladıq. Və o mənə ilk sevirəm sözünü dediyi gün o qədər cəsarətlənmişdim ki, artıq düşünürdüm, yəni mən ailəmdən də ayrı qala bilərəm. Yəni, hər kəsdən uzaqlaşa bilərəm. Mənim bütün ehtiyaclarımı sevdiyim insan ödəyir. Və cəsarətləndim, düşündüm ki, bu dəfə məzuniyyətə gedəndə evdə nə var, nə yox, hər şeyi deyəcəm. Çalışın, meyvələrlə çörəyə qarışdırmayın. Onda mədəmizdə bir sən nə yaranır? Kvas. Biraz vaxt keçənə sonra lazımdır. Şəhərdə təzə kvas yeri kəşf eləmişəm. Bir möhtəşəm hazırlıqlar. Xan bağın başında. Hələ. Keçən il bizim orada vardı. Təzə-təzə açılmış deyib, şey sürür. Şəhərdə hələ ki, düzəltməmişdilər mi? Park bulvarda. Anlayışla qarşıladılar və çox sevindim. Və amma deyim ki, bu coming out məsələsinə qədər mən Dualar Bobby üçün filmini, Free Fall adlı tərcüməsi nə olur bilmirəm. O filmləri izlətmişdim və ondan dolayı da biraz baxmışdım ki, bunlar filmə baxırlar. Məsələn, Bobby-nin intiharında təsirləndilər, qınadılar valideynlərin ki, niyə belə elədi anası falan. Və artıq təxminim var idi ki, mənim coming out-um ailədə nə cür qarşılanacaq. Və artıq ailə dəstəkçi olandan sonra coming out dairəm başladı genişlənməyə. Yəqin ki, maraq cəlb eləyəcək də, yəni. Hündürdabanda kişi. Amma bilmirəm, səhrayı rəngi olan dufilləri geyinim, yoxsa qara olanı. Hər halda qara daha yaxşı olar. Mən əvvəldə getmişəm Amerika səfirliyinin tədbirlərinə. Amma orada çox aidi tərzdə geyinmişəm. Bu səfər istəyirəm ki, məclisdə belə şıq görün. Ona görə hündürdaban ayaqqabı da klassik, pol klassik formada olacaq. Qara hündürdaban ayaqqabı da. Məncə, maraqlı, cazibədar görünərəm. Hündürdaban ayaqqabıda burayla nə qədər, neçə metr məsafə yol getmək şansım var. Öldürülməmək şansım. Yoxsa heç kim nə işlə deməz, kimi nə lazımdır. Geyinirəm qəşək ayağımın qarşısına qoya-qoya. Kirayədə artıq bir aydır qalıram. Buna səbəb sevgilimin olmasıdır və bizim üçün daha rahat olsun deyə
şəhər mərkəzində ev tutmuşuq kirayə və orada qalırıq. Makler mənlə görüşəndə o dedi ki, mən səni tanıyıram, sən müsahibə falan vermişsən. Dedim, hansı müsahibə? Dedi, orientasiyan barədə. Sonra dedim, yəni, bu düşünürəm ki, problem falan yaratmaz da yəni, bizim evdə. O dedi, yox, hər şey qaydasındadır, yəni, bizə nə dəxili var, sən pulunu ödə, evində qal. Reaksiyalar necə oldu sən səfirliyə getməyə və videoya? Ooo, səfirliyin tədbiri yaddan çıxmışdı. Əslində o 3-4 saatin içərisində qadınların yəni dikdabanda nə zülümlər çəkdiyini fərqində oldum. Və orada soruşurdum ki, yəni təkcə mənəm belə çətindir. Hamısı deyirdi ki, yox, elə bizə də çətin olur. Və üstəlik rəqs etmək onların üzərində də. Hər kəs dəvət eləyir. Etiraz eləmək olmur. Düşünürəm ki, gələn il üçün dəvət alsam, drag queen kimi gedəcəm. Böyük bir don nəzərimdə tutmuşam. Əslində, mən bunu yəni, homoseksual olmaqla əlaqələndirmirəm, mən bunu sadəcə gender rollarına görə edirəm. Ki, yəni, insan kişi olaraq da istəsə belə bir paltar geyinə bilər, eyni ilə də bir qadın ürək istədiyi paltarları geyinə bilər, yəni. Mənə görə, yəni, orientasiya yalnız bir şeydə rol oynayır, sevgidə və seksual mövzularda. Qalan gündəlik məişətimizi ehtiva edən heç bir mövzuda, istər siyasi olsun, düşüncə, elm, təhsil, incəsənət, nə bilim, gündəlik məşğuliyyətlərimiz olsun, hər hansısa bir peşə olsun və s. Yəni, yataq, eşq, sevgi bu mövzulardan kənarda orientasiya rol oynamır.